oktyabrın ortalarından başlanacaq işləri Kənd Təsərrüfatı Nazirliyində yaradılan xüsusi komissiya həyata keçirəcək. Artıq rayonlardakı aqrar inkişaf mərkəzləri tərəfindən bölgədə olan arı təsərrüfatları ilə bağlı statistik məlumatlar dəqiqləşdirilib. Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssisləri mart ayından bəri rayon üzrə arıçıların siyahısını tərtib etmiş, nazirliyə siyahı göndərilmişdir. Rayon komissiyaları və ərazi, kənd, şəhər ərazi nümayəndəliyində yerli komissiyalar yaradılması barədə demək olar ki, söhbətlər aparılmış və yaradılacaq komissiyanın tərkibi müəyyən olunmuşdur. Yeni qaydalara əsasən hər bir arı ailəsi öz identifikasiya kodu ilə digərlərindən fərqləndiriləcək. Identifikasiya kodu arı ailələrinin yaşadığı qutunun sağ yuxarı küncündə vurulacaq. Və əgər mövsüm ərzində arı ailələri təbii fəlakət və yaxud xəstəlik nəticəsində tələf olarsa, həmin identifikasiya kodu ilə təsərrüfat sahibi rayon aqrar inkişaf mərkəzinə müraciət edərək bu barədə məlumat verməlidir. Pasportlaşdırılmanın ardınca noyabrdan etibarən dövlət tərəfindən hər bir arı ailəsinə görə təsərrüfat sahibinə 10 manat subsidiyanın verilməsinə başlanacaq. Mütəxəssislərin fikrincə yeni qaydalar insanların arıçılıq təsərrüfatına marağını xeyli artıracaq. Arıçılıqda müəyyən xərclər var. Yəni, təzə ailələrin köçürülməsi üçün təzə mövsümə biz qutular hazırlamalıyıq, ramkalar hazırlanmalıdır. Sonra zərər vericilərə qarşı dərmanlar alınmalıdır. Hamısı yəni xərc aparır. Əlavə xərclər də var. Bu dövlətin bizə verdiyi bu hər arı ailəsi üçün 10 manat subsidiya müəyyən xərclərimizi qarşılayacaq, bəli. Ümumilikdə görüləcək işlər arıçılıq təsərrüfatının dəqiq statistikasının aparılmasına və arı məhsullarında bolluğun yaranmasına şərait yaradacaq. Bu da arıçılıq məhsullarının ixrac imkanını genişləndirəcək. Rəhman Məlikov, Cəlilabad.